Biləsuvar rayon Xırmandalı kənd Ceyhun Məhərrəmov adına 1 saylı tam orta məktəbdə 942 şagird təhsil alır. Şagirdlərin keyfiyyətli təhsil alması üçün məktəbdə hər bir şərait yaradılıb. Şagirdlər də öz növbəsində ildən ilə uğurlu nəticələr əldə edir. Bu il məktəbi bitirən 20 şagird yüksək nəticə göstərərək müxtəlif ali məktəblərə qəbul olub. Məktəbdə çalışan müəllimlər bildirir ki, onlar bu il şagirdlərdən daha yüksək nəticə gözləyir. Məktəbimizin keçən il oxuyan şagirdlərindən bir nəfər fərqlənmə atestatı almışdır 9-cu sinifdən və 20 nəfər şagirdimiz ali məktəblərə yüksək balla qəbul olmuşdur. Hal-hazırda bu istiqamətdə işlər davam edir. Çalışırıq ki, növbəti illərdə nəticələrimiz daha da yüksək olsun. Ötən ilki tədris ilində məktəbi yüksək nəticə toplayaraq məktəbimizi fərqlənmə təsdiqatı ilə bitirdim. Bu uğurumda mənə dərs deyən bütün müəllimlərə xüsusi təşəkkürümü bildirirəm. Məktəbimiz indiyə kimi bir sıra uğurlara imza atmışdır. Mən də bu missiyanın davamçısı olmaq istəyirəm. Şəmistan Fikrətli, Səmir Şahlaroğlu, bugün informasiya proqramı üçün.